sanki ilahinin qüvvəsi biz. O bir günəşdür ki, zərrəsi biz. Fərq budur ki, dağın zirvəsi biz. Erməni də yerlə bərabər tərəf. Erməni də yerlə bərabər tərəf. Mən deyəndə sözümə diqqət edirsiniz burada. Yaxşı meyxanədə söz ləzzət edirsiniz burada. Görürəm ermənidən söhbət edirsiniz burada. Tualet əskisi ilə bayrağının fərqi nədir? Tualet əskisi ilə bayrağının